Bu qədər mürəbbə şirəsini soyuducumda nə edim? Mənim kimi deyirsinizsə, onda mütləq bu resepti sınayın. İlıq süd, su, quru maya və şəkər tozu əlavə edib yaxşı-yaxşı qarışdırın. Üzərini örtüb bir istilik kənarına bir qədər mayanı aktivləşməyə qoyun. 1-15 dəqiqə maya aktivləşdikdən sonra üzərinə 1 stəkan istənilən mürəbbə şirəsi əlavə edin. Xəmir mayalı xəmir olduğu üçün çalışın mütləq ərzaqlar hamısı ev temperaturunda olsunlar. Üzərinə də 2 yumurta və 2 yemək qaşığı xamı əlavə edib, çimdik duz və vanil də əlavə edib yaxşı-yaxşı qarışdırdım. Az qala unutmuşdum. Burada mütləq ərinmiş kərə yağı da əlavə etmək lazımdır. Daha sonra isə ən sonda un əlavə edərək yumşaq xəmir yoğururuq. Unu əlavə edərkən mütləq bir dəfəyə deyil, hissə-hissə az-az əlavə edib yumşaq, çox az ələ yapışqan bir xəmir yoğururuq. Gördüyünüz kimi xəmir bu cür çox yumşaq olmalıdır. Sonda həm qabımıza, həm xəmirin üzərinə çox az duru yağ əlavə edib, xəmiri qalın büküb 1 saat mayalandırırıq. Xəmir mayalandıqdan sonra mütləq havasını alıb kündələrə bölürük. Xəmiri kündələrə böldükdən sonra istədiyiniz formanı verib listə düzürük. Xəmirlə işləyərkən mütləq bir qədər də duru yağ əlinizin altında olsun. Gördüyünüz kimi xəmirdən neçə cür bulka forması hazırladım. Tənbəllik edənlər sadə şəkildə xəmirdən biraz belə qalın yayıb, adi xəmir kəsənlə də kəsib listə düzə bilərsiniz. Xəmirə forma verdikdən sonra listin içərisində də üzərini örtüb mütləq bir ən azı yarım saat gözlətmək lazımdır. Üzərinə yumurta çəkib, xaşxaş və ya çörək otu səpib 25 dəqiqə müddətində bişirib götürdüm. Nəticədə həm ətirli, həm yumşaq, çox ləzzətli, doyumlu, tam 3 list bulkalar alındı. Sizin evdə də əgər mürəbbə yeyilib şirəsi artıq qalırsa, onda həmin şirəni israf etmədən bu cür ləzzətli kökələr bişirə bilərsiniz. Resepti mütləq yaddaşa verin ki, itirməyəsiniz. İnanıram ki, həm uşaqlarınız, həm özünüz çox bəyənəcəksiniz. Göz haqqınızı halal edin, videonu isə bəyənib paylaşmağı unutmayın. Yeni videolarda görüşmək ümidilə. Hələlik.